Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərinin girişində Bakı-Sumqayıt yolunun kənarında sizlərə 2 mərtəbəli 4 otaqlı paket qupçalı həyət evi təklifimiz var. Evimizin gördüyünüz kimi bir avtomobil yerləşə biləcək həyəti var. Küçəsi enlidir, qapıya qədər məsafəsi asfaltdır. Qazı, suyu, işığı daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Fundament beton karkaz cütdaşla inşa edilib, kəmərlər atılıb və yerdən kürsülüdür. Dayanacağa çox yaxın bir məsafədə yerləşir. Evimiz 90 min manata təklif olunur. Real müştəriyə qiymətlər razılıq olacaq. Torpağın da evin də kupçası tam hazır, dövlət ipotekasına yararlıdır. Buyurub ətraflı tanış olaq. Zirzəmidən istifadə etmək mümkündür. Evin dəhlizi. Evimiz təmirdən yeni çıxıb. İşıqlar qoşulmayıb. Biraz qaranlıqdır, üzürlü hesab edərsiniz. Burada yerləşir qonaq otağı. Geniş qonaq otağı var. Kombi xətləri çəkilib, hazırdır. Mətbəx də geniş ölçüdədir. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə 3 yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Ətraflı tanış olaq. Yataq otaqlarından biri. Gördüyünüz kimi tam təmirlidir. Təmirə heç bir ehtiyacı yoxdur. Çox gözəl bir ərazidə yerləşir. Və sonuncu, üçüncü yataq otağı. Və sonda ikinci mərtəbənin sanitar qovşağı.